Kiminlə evlənəcəyinə anası, atası qərar verən, zaman keçdikcə hələ də valideyn sözü ilə hərəkət edən, öz qərarlarını verə bilməyən kəslər, qadın kişi fərq etmir, sağlam evlilik sürdürə bilməyəcəklər. Niyə? Çünki evləndiyi adamı öncəlik olaraq görməyəcək, hər iki tərəf aralarında biri-biri ilə yaşadığı problemi öz anasına ya da atasına deyəcək, biri-birilərini şikayət edəcəklər ki, bu da zibili xalçanın altına süpürməyə bənziyir. Yəni, problemi sağlam şəkildə həll etmək yox, müvəqqəti üstünə örtmək kimi bir şeydir. Bu durum isə ərlə arvadın arasında zamanla anlaşılmazlığı daha da artıracaq, hələ ki onlar el dilində birgəlik dediyimiz şəkildə, yəni ana, ata, qaynana, qaynata və s. yaşayırlarsa. Bu zaman nə olur? İki tərəfdən biri, valideynlər ya da həyat yoldaşı ikinci plana düşür, yəni balans məcbur şəkildə pozulur. Həm həyat yoldaşı, həm də valideynlər arasında qalan o kəs iki tərəfdən birini mütləq günahlandırmaq məcburiyyətində qalır ki, bu da ailələrin boşanmasına səbəb ola biləcək çox-çox önəmli olan göstəricilərdən biridir. Evlənmək ya da ərə getmək xatirinə ailə quran insan öncə o ailənin məsuliyyətini üzərinə götürülməyə, ən əsası da buna psixoloji hazır olub-olmadığına əmin olmalıdır. Belə ki, evlənmədən öncə evlənəcəyiniz adamın öz qərarlarını özü verə bildiyini mütləq gözdən keçirdin. Onun həqiqətən də böyüdüyünə əmin olun. Əks halda evləndiyiniz kimi boşanmağı da gözə almalısınız.